Bu aeroport bağlı da mı? Yok, açık da. Bu bizim aeroport. Zaqatala sakini Qoşqar Əliyev tələbəli illərində 1989-90-cı illərdə tez-tez Zaqatala havalimanından Bakıya uçub. Sonradan 2008-ci ildə yenidən qurulan və beynəlxalq status alan havalimanı indi heç bir daimi reys həyata keçirmir. Yaq 40 samolyot işləyirdi də təyyarəsi. İşləyib, həmişə işləyib. Post-sovet vaxtı həmişə işləyib. Sonra yenə düzəldəndən, remontdan sonra yenə işləyib. Bu pandemiyadan qabaq bağlanıbdı samolyot. 4-5 il olar bağlıdır. Qoşqar Əliyev deyir ki, Zaqatala sakinləri mütəmadi səfər etdikləri Mahaçqalaya, Moskvaya getmək üçün indi xeyli yol qət etməli olurlar. Xaricə uçmaq üçün Bakı aeroportuna üst tuturlar. Aparıq aeroportdan yola çağırıq, oradan gedir məsələn Rusiya anası yerinə. Gələndə də yenə gəlir Bakıya, Bakıdan gətiririk qala, buraxdaq qalaya. Müsahibə verməyə qoymayacaq adam. Maşın içində alır. Zaqatala şəhərindən 14 kilometr kənarda yerləşən havalimanında mühafizə işçilərini avtomobil dayanacağında bir neçə maşını görmək olur. Burada təyyarə səsləri eşidilmir. Sərnişinləri də görmək mümkün deyil. Amma işçilərin sözlərinə görə havalimanı işlək vəziyyətdədir. İşləyir, yəni işçilər görürsə gəlir, gedir. Sadəcə reyslərimiz yoxdur. Naxçıvana, Bakıya, yəni belə ancaq daxili reyslərimiz olub, o hazırda yoxdur. Zaqatala sakinləri də aeroportda daimi reyslərin olmamasından gileylənirlər. Bilmirəm, o vaxtdan bağlıdır. Amma görmürəm samolyot, uçan, düşən görmürəm. Qohumlarım Maxaçqalada var. Yəni biz özümüz avarıq, bizim mənim xalam var, nə bir xala uşağım, qohumlarımız çoxdur. Amma təsəvvür ki, mənim xalam rəhmətə getdi, biz gedə bilmədik. Həm pandemiya, həm də burdan Moskvaya get bizim imkanımız olmur. Amma burdan Priyamoy Maxaçqalaya olsa, əlbəttə biz gedə bilərdik. Xalam rəhmətə getdi, gedə bilmədik. Olsa yaxşı olardı. O xaricdən, Rusiyadan olanlar çoxdur bizdə, gedib gələn. Biz zaten Bakıda, Gəncədə düşməlidirlər. Burada olsaydı, millət sərbəst hərəkət edə bilərdi, rahat olardı. Yoxsa oradan ailəvi gəlirlər, maşın tut gəl, artıq xərci olur. Havalimanı olsa, burada düşsə, əl olardı. Məsələn, bu yaxınlarda padruqam var, Rusiyada yaşayır və o çox bir neçə peresatka etməlidir ki, Zaqatalaya gəlsin və ona görə də dayanıbdır və gələ bilmir bura. Zaqatala havalimanı 2008-ci ildə yenidən qurulanda buna təxminən 27 milyon dollar xərclənib. 2012-ci ilin zəlzələsində aeroporta da ziyan dəyib. Prezident İlham Əliyevin Zaqatala rayonuna səfəri zamanı verdiyi tapşırıqa əsasən, havalimanı 2017-ci ildə təmir olunaraq təkrar istismara verilib. Amma bu müddət ərzində havalimanı heç bir mənfəət gətirməyib. Bu ilin mayında 2021-ci ilin dövlət büdcəsinin icrası haqqında qanun layihəsi Milli Məclisdə müzakirə edilən vaxt deputat Elşən Musayev demişdi ki, Zaqatala havalimanının bağbanı da var, kafesi də var, hətta bəlkə pilotu da var, amma təyyarəsi yoxdur. Deputat hökuməti problemi həll etməyə çağırmışdı. Əl qərəz hər şeyi var, bircə təyyarəsindən savay. Halbuki havalimanı da elə bəzəyi təyyarədir və bugün o reyslər açılsa, əminəm ki, turizmədə böyük töhfə olacaq. Nəyə görə yaxşıdır o şirkətlərin işlətməyə verilməsi, həm də ona görə ki, xarici havalimanı... İqtisadçı Natiq Cəfərlinin sözlərinə görə havalimanının tikilməsinə dövlət büdcəsindən milyonlarla vəsait ayrılıb. Eləcə də aeroportun saxlanmasına, işçilərin maaşlarına hər il 2-2,5 milyon manat vəsait ayrılır. İqtisadçı düşünür ki, problemin həlli üçün azalan monopoliyasının qarşısını almaq və xarici şirkətlərə ölkəyə gəlmək üçün şərait yaratmaq lazımdır. Hindistanda elə Kutaisi havalimanını Türk hava şirkətləri, hava yolu şirkətləri işlədir və yerüstü xidmətləri də Türkiyə şirkətləri tender vasitəsilə qalib olub. Avropada da bunun örnəkləri çoxdur. Ona görə də Azərbaycanda bu havalimanları ilə bağlı problemin həlli idarə etmənin dəyişdirilməsidir. Yəni, havalimanları ayrı-ayrı şirkətlərə uzunmüddətli icarəyə verilə bilər. Ola bilər, Azərbaycan hökuməti bunu özəlləşdirmək istəmir. Bunu anlaşıqlı qarşılamaq olar, strateji obyektlər olduğuna görə. Amma uzunmüddətli icarəyə verə bilər. Zaqatala aeroportunu idarə edən Azaldan reportaj hazırlanan vaxt suallarımıza cavab almaq istəsək də, bu mümkün olmadı.